Bugünkü mevzumuz konjonktivitler hakkında olacak. Konjonktiva gözün önüne sevkli gir şansıdır. Bunun iltihabını konjonktivit adlanır. Konjonktivitlerin müxtəlif səbəblərdə etiologiyasına bağlı olarak viruslu, bakterial, infeksiyon, allergik olabilir. İstənilən genizində və istənilən yaş qrupunda rast gəlinən patientlərdə, yəni konjonktivitlerin əlamətləri eynidir. Gözün ön səthi qızarır, yaş axma, sulanma olur. Müxtəlif xarakterli seriklik və yaxud da irinli ifrazatla göz qapaqları yapışır. Xəstələr daha çox gözlərini qum hissi ilə açılırlar. Şikayətləri ilə, ağrı hissləri ilə müraciət edirlər. 3-7 gün inkubasyon periodu genizindən asılı olaraq 3-7 gündən sonra gözdə şiddətli sulanma olur. Bu sulanma orqanizmin reflektor reaksiyasıdır. Gözün ön səthində olan virus və yaxud bakteriyanın orqanizmi, deməli immun sistemi hüceyrələrini yuyub təmizləmək məqsədi ilə ortaya çıxır. Konjonktivitlərin müalicəsi genizindən asılı olaraq aparılır. Lazım olsa, əgər immunitetin zəifləməsi fonundadırsa, ya hər hansı bir xəstəliyin fonunda yaranmış, ortaya çıxmış ağırlaşmadırsa, onda əsas xəstəliyin müalicəsinə aksent verilir və yaxud immunitet zəifləməsi varsa, immunitetin qaldırılması üçün əlavə daxilə qəbul olunan preparatlar da təyin olunur. Xəstəlikdən qorunmaq üçün xəstə adamlara gigiyena qaydalarına riayət etməyi tövsiyə edirik. Xüsusilə linza və iynə istifadə edən şəxslərdən, yaxud qadın patientdirsə, kosmetik vasitələrinin istifadəsinə gigiyenasına riayət etməyi tövsiyə edirik. İzolyasiya 3-5 günlük tövsiyə edirik. Yəni şəxsi əşyalarını ayırmaq tövsiyə edirik. Hər gün istifadə etdiyi dəsmal yaxud yatağın dəyişməyi tövsiyə olunur və bu qaydalara riayət olunsa, xəstə öz ailə üzvlərinə konjonktivit keçirmiş olar. Bundan savayı allergik konjonktivitlər daha çox rast gəlinir. Bu yaz aylarında başlayır, isti aylarında dayanır və bu səbəb ağac çiçəklərinin yaxud çiçəklərin toyucuqlarının hissəciklərinin orqanizmin allergik reaksiyası fonunda ortaya çıxır. Bu zaman gözdə kəskin qaşıntı, sulanma, qızartı və işıq həssaslıq kimi özünü göstərir. Bu xəstəlikdən əziyyət çəkən şəxslərə allergik panelin dəyərləndirilməsi tövsiyə olunur ki, konkret bilirsin hansı toyucuğa, hansı allergenlərə həssaslıq var və buna uyğun da deməli məsləhətlər, tövsiyələr verilir. Bundan sonra günəşdən qoruyan eynə tövsiyə olunur. Uşaqlardırsa ki, papaq taxmağı tövsiyə edirik. Oğlan uşaqlarında daha çox rast gəlinir. Bu xəstəlik buna bahar qatarı deyirik. Müalicəsi də uzun müddət davam edir. Adətən yeniyetməli yaşına qədər proses çəkir və bronki olduğuna görə uzun müddətli müalicə tələb edir.